Salam hörmətli müştərilər, hörmətli izləyicilər. Xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün yanvar ayının 10-u 2026-cı il. Əziz qardaşlar, buyurun baxın, bax belə ikinci qarna təmiz İvanovka cinsi boğaz bürdüyə satılır. Mal sahibinin dediyinə görə bu ayın 27-si doğum vaxtıdır. Buyurun baxın. Mal sahibi qeyd elədi ki, keçən balada 16 litrə qədər süd verib. Gördüyünüz kimi maşallah olsun, düyə də təmiz cins düyədir. Buyurun baxın, kim almaq istəyirsə əlaqə saxlaya bilər. Ünvanımız Cəlilabad rayonu. Qiyməti 3800 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Maşallah olsun, çox iri bir düyədir. Mal sahibi qeyd elədi ki, telefonda hələ biraz balaca düşüb. Maşallah olsun, düyənin enliliyinə baxın. Kim almaq istəyirsə əlaqə saxlasın, getsin yerində də yoxlasın, alsın.